Ərəb şirvanlının növbəti sualı budur ki, bu din peyğəmbər sallallahu alayhi və aləhiin mədrəsəsidir. Amma şialər isə deyir ki, bu din İmam Hüseynə salamın mədrəsəsidir. Halbuki İmam peyğəmbərin mədrəsəsində bir şagirddir. Zəhmət olmasa bunu da cavablandırın. Məktəb və mədrəsə sözü və ya huddə ona xass olan kəlmələr var. Peyğəmbərin Mən mədrəsəsindeyim. Mən Əmirü'l-Mü'minin Ali alayihissalamun mədrəsəsindeyim, məktəbindeyim. Əhləbeyt alayihissalamun məktəbindeyim. Bu sözdə heç bir qəbahət yoxdur və gözəldir və bu ayrı seçkilik də demək deyil. Yəni biz peyğəmbər sallallahu alayhi və alihi'nin mədrəsəsində, məktəbində dinindəyik, onun davamçısıyıq deməklə mən İmam Hüseynin məktəbindeyim sözündə nə ziddiyyət var? Necə ki İmam Hüseyn əleyhissəlamın haqqında Peyğəmbər sallallahu alayhi və səlləm buyurdu ki Hüseynun minni və ana min Hüseyn. Hüseyn məndəndir, mən də Hüseyndənəm. Əhəbbəllahu man əhəbbə Hüseyn. Yaqud əhəbbəllahu man əhəbbə Hüseyn. Yaqud əhəbbəllahu man əhəbbə Hüseyn. Hər kəsini oxuyublar. Hər kim Allahı sevsə, Hüseyni sevər və yaqud Allah kim ki İmam Hüseyni sevir, onu sevər. Hər kəsə düzdür. Allah Tebaraka ve Teala'nın peygamberinə dediyi bu söz, hansı ki peyğəmbər sallallahu əleyhi və səlləm bizə çatdırır, nəyi göstərir? Hüseyn məndəndir, mənim balamdır. Mən Hüseyndənəm. Dinimi yaşadacaq insanlardan biri də budur. Bunu sevmək belə Allahı sevmək və kim bunu sevirsə Allah da onu sevir. Bu söz onu göstərir ki, İmam Hüseyn əleyhissalamın yolu və bu gün dedikləri Rasulullahın dediyinin davamı və səhih olanıdır, deyə peyğəmbər sallallahu əleyhi və səlləm. Bu ə işini davam etdirən İmam Hüseynə (ə.s.) biz özümüzü mənsub edib desək ki, biz İmam Hüseyn mədrəsəsindəyik. Biz İmam Hüseyn məktəbindəyik. Heç bir eybi yoxdur. Necə ki bu gün əhlüssünnə arasında bax məraq ki, hamısı peyğəmbər sünnəsini davam etdirdiklərini söyləsələr də Hənəfi mədrəsəsi, Şafii məktəbi, Hənəfi məktəbi və ya ud Hambəli, Maliki məktəbi bunları demək gabahətdirmi və ziddiyyət varmı? Əgər məktəbdən söhbət gedirsə, Osmanın şurada seçildiyi zamanda Əbdürrahman ibn Uf Hzrətəleləssalama -əl əlini uzadaraq deyir ki: "Ya Əli, sən əlini mənə uzat, mən sənə beyət eləyim, amma bu şərtlə: sən Allahın kitabına, peyğəmbərin sünnəsinə və sirətə şeyxeyn, iki şeyxeynin, iki şeyxin siyrəsinə, yəni yoluna, metoduna, məktəbinə, mədrəsəsinə əməl edəcəksən. Həzrətləyə salam deyirəm. Mən Allahın kitabına, peyğəmbərin sünnəsinə və öz rəyimə əməl edəcəyəm. Əgər siyrətü şeyxeyn peyğəmbər məktəbinin eynisidirsə, təkrarlamağa nə ehtiyac var? Əgər peyğəmbərin sünnəsinin davamıdırsa, həmin o metodika, həmin o yaşam tərzi, siyrə, yəni onların yaşamı necə olubdu, hansı fikirləri olubdu fərqli Bu məktəbdir. O bir yoldur. Əgər eynisə olsaydı, onda o şərti qoymağın mənası yoxdu. Çünki Peyğəmbər sünnəsi məktəbi birdir, təzə bir sözə də ehtiyac yoxdur. Burdakı Əbdürrahman ibn Uf deyir ki, "Sirəti şeyxeynə əmal ilə" bu mənası nədir? Əbübekr və Ömərin mədrəsəsinə, məktəbinə əmal ilə. Ona görə bu kəlmə əgər deilsə ki, siz Əbübekr və Ömər məktəbinin davamçısısınız, heç bir ə beldiya burada qəbahət yoxdur və fərqlilik yoxdur. Sahabə məktəbi, Əhləbeyt məktəbi, burada bu sözlər işlənibdi. Elə alimlərin dilində də işlənir. Biz də deyəndə ki, biz İmam Hüseyn məktəbindəyik, o deməkdir ki, Rəsulullahın məktəbindən kənardayıq. O məktəbin davamıdır və sadəcə olaraq bəzi kəlmələr nə tərcə ki işlənər, müəyyən sözləri ifadə etmək üçün. Məsələn, biz Əhləbeytin Şiəisiyik. Bu o deməkdir ki, biz peyğəmbərin Şiəisi deyilik. Şiə, yəni davamçısı Əleyhəssalamın ardını ilə gedirik. Əleyhəssalam da peyğəmbərə tabe idi və onun sözlərini bizə çatdırır. Deyə biz onun ardını ilə gedib peyğəmbər sünnəsini götürürük. Bu kəlmənin özünü demək peyğəmbər sünnəsindən kənar olmaq demək deyil. Elə onun özüdür, onun təkrarıdır. Assalamu alaykum və rahmetullah.